Dağlıq Qarabağda atəşkəs məsələsi ATƏT-in Minsk qrupu həmsədrləri kimi Amerika Birləşmiş Ştatları və Fransanın da iştirakı ilə mövqeləri nəzərə alınmaqla həll olunmuşdu. Bunu Rusiyanın Xarici İşlər Naziri Sergey Lavrov müsahibəsində bildirib. Mənim fikrimcə bu məsələ Amerika Birləşmiş Ştatlarından xəbərsiz həll olunmayıb. Çünki 3 həmsədr ölkə olan Rusiya, Amerika Birləşmiş Ştatları, Fransanın hələ 9 noyabr razılaşmasından əvvəl bir ay ərzində prezidentlər, xarici işlər nazirləri, xüsusi nümayəndələr səviyyəsinə dəfələrlə səslənib mövqeyi, yəni qan tökülməsini dərhal dayandıraraq atəşkəsə nəzarət mexanizmi yaratmaq istiqamətindəki mövqeləri siyasi cəhətdən, psixoloji cəhətdən öz təsirini göstərirdi deyə Xarici İşlər Nazirliyinin başçısı Sergey Lavrov vurğulayıb. Amerika Birləşmiş Ştatları və Fransanın da region ölkələrində nüfuz sahibi olduqlarını vurğulayan Rusiyalı nazir bu iki ölkə nümayəndələrində Dağlıq Qarabağ münaqişəsi məsələsi ilə bağlı təmaslar zamanı müəyyən küskünlük sezildiyini deyib. O bunu kədərli hal kimi qiymətləndirib.